Neftin qiymətində 13%-lik bahalaşma. Bu həftə dünya enerji bazarlarında qara qızılın bareli 53 dollara yüksəlib. Analitiklər artım trendinin davam edəcəyi qənaətindədir. Avropan Brent markalı neftin bir barel qiyməti son bir həftə ərzində 13%-ə kimi bahalaşıb. Dünya bazarlarında neftə olan tələbatın artması, eyni zamanda OPEC və digər neft istehsalı ölkələrinin istehsalın azaldılması, razılaşması neftə olan tələbi daha da artırır. Artıq 53 dollar kimi bağlaşan Brent markalı neftin bir barel qiyməti 54 dollar kimi də bağlaşa bilər. Bircalarda qızıl da bahalaşıb. Unsiyası 1264 dollara qalxan qiymətli metalın dəyər qazanması Amerika Birləşmiş Ştatları və digər regionlardakı siyasi amillər və risklərlə əlaqələndirilir. Qızılın qiymətinin əlavə olaraq 1276 və 1300 dollara kimi də bahalaşacağı proqnozlaşdırılır. Avrozonada makroiqtisadi göstəricilərin müsbət açıqlanması isə valyuta bazarında dərhal özünü göstərib. Dolların 2%-ə qədər dəyər itirməsi digər əsas valyutaların, xüsusən avronun bahalaşmasına səbəb olub. Avron dollar nisbətən məzənnəsi son bir həftə ərzində 3%-ə kimi bahalaşıb. Hal-hazırda avron dollar nisbətən məzənnəsi 1 dollar 11 sent ətrafında ticarət olunmaqdadır və 1 dollar 12 sentin də üzərində möhkəmlənərsə, daha doğrusu 1 dollar 11 70 sentin üzərində möhkəmlənərsə, 1 dollar 13 sentə kimi də bahalaşa bilər. Dünya maliyyə bazarlarındakı hərəkətli yerli investor və traderlər tərəfindən də diqqətlə izlənilir. Bir qrup sərmayə sahibi bircalarda ticarəti özləri həyata keçirsə də, vəsaitini idarə etmək üçün investisiya şirkətinə təqdim edənlər də az deyil. Globallaşan maliyyə dünyasında investas şirkətinin təqdim etdiyi unikal xidmətlərdən biri də investisiyaların idarə olunma proqramıdır. Biz bugünkü gün bizim investorlara məhz bu xidmətin təmin olunmasını təşkil etmişik ki, hansı ki hər bir investor bizim bu investisiyaların idarə olunma xidmətindən istifadə edərək investisiyalarının risksiz olaraq sərbəst şəkildə məhz şirkətimizin professional qrupuna həvalə etməklə və xüsusilə dünya maliyyə bazarlarından istənilən maliyyə aktivlərini seçim etməklə yatırımlar etmək imkanı əldə edir. Aktivlərin idarə olunması proqramına qoşulan investorlar maliyyə risklərindən tam sığortalanmaqla sabit gəlir əldə etmək və istənilən vaxt sərmayələrinin idarə olunmasını onlayn şəkildə izləmək imkanı qazanırlar.